Əziz izləyicilərimiz, mən Fəyyaz sizləri salamlayıram. Bundan əvvəlki videomda mən sizinlə üz masajoru haqqında paylaşmışdım. Və ümid edirəm ki, artıq siz bu haqqda videoya baxıbsınız və öz qərarlarınızı vermişsiniz. Sonra isə mən sizinlə növbəti bir videomda sizinlə belə bir vasitədən istifadə qaydasını göstərmək və paylaşmaq istəyirəm. Gördüyünüz kimi, silikon bir materialdır. Bəzi xanımlar belə sualları olubdur mənə. Firmanızda elə bir məhsul varmı ki, elektrik olmasın və eləcə də batarya ilə işləməsin. Əllə sadəcə bir üz təmizləyici olsun. Bəli, gəlibdir, arzularınızı həyata keçibdir. Şəxsən mənim üzümə çox xoş gəldi. Məndə var üz üçün təmizləyici vasitə, amma batarya ayrıladı. Bəzən el olur, onu üzərində götürə bilmirsən və yaxud bateriyası qutarır. Lakin bu çox yaxşı və yumşaq, istədiyiniz vaxt çantanıza da qoya bilərsiniz. Yəni belə yüngül qabı da var, düzdür. Amma qabını sizə çox yer tutsa, yüngül formada bunu belə qoya bilərsiniz. Mən bir təcrübə bölüşmək istəyirəm. Bəli, başqa bir firmada bundan bir balacasını almışdım mən və onu hədiyyə etdim. Hədiyyə etdiyim xanım belə bir söz dedi ki, çox yaxşıdır, çox gözəldir, çox təriflədi onu. Mən bundan yox, başqa bir vasitədən istifadə etmişim, həmin ondan yox, başqa bir vasitədən istifadə etdiyimə görə. Ona görə mənə özümə ehtiyac duymurdum. Lakin o xanım dedikdən sonra mən özümə ehtiyac duydum ki, bu cürəsini də əldə edeyim. Ancaq o çox balacadır, yəni bunun üçdə bir hissəsi qədər demək olar. Bəli, o da əlbəttə ki, yaşıdır, lakin bu daha, məncə yaxşıdır, daha yaxşı yanaqları, burun hissələrini, kənarlarını çox yaxşı təmizləyə bilər. Ona görə də mən bunu istədim sizə təklif edən, göstərən, sizə bunun haqqında danışan, çox yumşaqdır. Kənardan baxanda bir balaca adama çox kim görsən, amma çox yumşaqdır. Eyni ilə də ələ çəkirsən, əl dərisinə hiss edirsən ki, təmizləmək qaydası da çox yaxşıdır. Yəni, bunun ucları tez xarab olan, tez qırılan, yəni belə bir vasitə deyil. Həm də eyni ilə bir balaca təmizləmək vasitəsində sərtliyi var. Lakin eyni ilə də yumşaqlıq var, yəni əsli silikon olduğu hiss olunur. Və bunun üzərində də bunun haqqında yazılıb, yüngül formada suya vurursunuz və hansısa bir vasitə, məsəl üçün, üz köpüyü və yaxud üz balzamı, hansısa bir vasitə ilə üzünüzü yumaq istəyirsə, bunu cənəmləndirirsiniz və o vasitəni tökürsünüz və üzü buna yumaq başlayırsınız. Skrab da ola bilər, skrabla da üzü skrab vurursunuz üzə və çəkirsiniz və qeyd olunur ki, burun göz ətrafına da vurmaq olan heç bir problem yoxdur. Bəli, beləcə, əlbətmək istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz, qiymətli və sifariş üçün. Və fikriniz varsa, təcrübələriniz varsa, hər zamanki kimi rəy bölməsində, videonun altındakı rəy bölməsində bizimlə öz təcrübələrinizi bölüşməyinizi istəyirdim. Suallarınızı verə bilərsiniz hər zaman, suallarınıza açılıq, cavablandırmağa hazırıq. Buyurun, sizləri gözləyirəm, çox sağ olun, təşəkkür edirəm ki, bizim videomuzu izlədiniz. Sağlam olun, gözəl olun, Allah hamamında qalın və bir şeydə qeyd etmək istəyirəm sonunda və hamamda istəsəz hamamda divara yapışdıra bilərsiniz, azacıq nəmləndirib və bunu yapışdıra bilərsiniz. Burada nəmlik yoxdur, amma hiss olunur ki, yapışmaq. Yəni, istəsəz difara yapışdıra bilər sanamda difara, yəni orada əlizm altında ola bilər, unutmayarsınız, üzünüzü yuyan zaman yuya bilərsiniz və yaxud qeyd etdiyim kimi qurğuyu çantanıza da götürə bilərsiniz. Düzdə, hər yerdə insan üzünü yumur, lakin əgər buna ehtimal varsa, bəzən işdə insana çox təhlükə çıxacaq üzünü yumur, yenidə makyaj olmaq istəyir, yəni həmin vaxtda istifadə edə bilərsiniz. Bu səfər mən sizinlə sağolaşacaqam və ümid edirəm ki, bunu əgədən zaman beynəcəksiniz. Çox sağ olun, sağ olun və gözəl olun.